Bismillahirrahmanirrahim. Selam ve arz edeb siz aziz hürmetli tamaşaçıların hizmetine bernameyi Beynul Haramayn nəqməsiyle sizin hizmetinizde varam. Şebekeyi Hz. Zahra selamullahi'dan. Dünyanın ha tarafından ki bizim sesimizi ve təsvirimizi tamaşa edirsiniz. Umidvaram ki tuttuğunuz oruçlar, kıldığınız namazlar ve elədiğiniz dualar Allah'ın dərqağına bu oruçluq ayında məqbul olunmuş əmalınızdan olsun. İnşallah ki, belənçi gecələrdə, əziz gecələrdə, rəhmət gecələrində hamını dua eləyəsiniz, hamımızı. İnşallah ki, umidvaram, qədəmləriz müşərrəf ola Hazreti Seyyidü Şühədanın hərəminə, Beynül Hərəmin Hazreti Seyyidü Şühədada sizi ziyarət eləyəm. حضرت قمر منیر بنی هاشم، عتبات عالیات، کاظمه، سامرا، نجف اشرف جلسیز و لذت اپاراسی زیارت دن. حضرت سید و شهدانون بحر چخ بهده، دریاسی چخ بهده. این الحسین مصباح الهدا و سفینتن نجات. حضرت امام باقردن سوال ایلدیلر که یبن رسول الله آیا سیزین در کشتی نجاتیز وار؟ آقا بله بیورده. Dedi, bəli, kulluhum nurun vahid. Biz hamımız bir ışıqdanıq, biz hamımız bir gözətdanıq, biz hamımız kəşdiyə necatıq, cəmi necatıyıq, cəmimizə mindirərik və necat verərik. Amma cəddim Seyyid-i Şühədanın cəmisi və cəddim Seyyid-i Şühədanın kəşdisi həm böyükdir, həm hər kəs ki gəlsə mindirər və həm hamıdan da tez gedər. Ona bana əncəyim. Hamı elə biz dua edirik ki, inşallah bir gün ola ki, Hazreti Seyyid-i Şühədanın rəmisinə minaq, bəhr-i təvil Hazreti Seyyid-i Şühədada qərar tutaq. Umidvaram bir gün gələ, bir gün ola ki, inşallah bu virus mənhus korona dünyadan gedə və tamam millətlər, tamam müslümin və millətəyi ki, dünyadadırlar, rahat olalar və bu vəziyyətdən xəlas tapalar. Umidvaram ki, bu gecələrdə bu mühterem gecelerde oruçlukta kurtardı. Neçə günde kaldı oruçluktan ki o da. Gənimətdir. Gərək onu gənimət tapaq özümüzə və gecə gündüz ondan istifadə eləyək. Hamını dua eləyin. Tamam o əzizləri ki, əlan bimaristanlarda, xəstəxanalarda, şəfəxanalardadırlar. Və mütəəssifanə əlləri bir yana çatmıyor. Korona mərizliğine duçar olubdurlar. Onları dua eləyin. Onları ki, qəribanı dünyadan getdilər bu korona vəziyyətində. Nə təşiyyə cinazı oldu, nə bir mərsiyaxanlıq oldu, nə quranxanlıq oldu, nə xətm oldu. Onlar qəribana getdilər. Onları dua eləyim. İnşallah ki, Allah da sizi yaddan aparmaz. İftixarım oldu ki, bu gecədə sizin xidmətinizdə olam. İnşallah neçə beyt əşar xidmətinizdə təqdim eləyəcəm və rozə. Və inşallah əziz qardaşım Zakir Basafay əhl-i beyt Cenab-ı Ayet Sepehri sizi feyze yetirecekler. Bismillahirrahmanirrahim. Ya Rahman, Ya Rahim. Ya مقلب القلوب ثبت قلوبنا على دينك واكفنا يا قاضي ويا كافي المحما إنك على كل شيء قدير برحمتك يا أرحم الراحمين.
Ya rahmetel alemin. Ya rahmet Allah'ın ve ya geldim kapıya, geldim kapıya. Abd-i Hatta Karamilahi. Affeyle yaman, affeyle yaman, derde giriftar milay. Nefsim beni çok de günah her yerden ümidim üzülüp her yerden ümidim üzülüp haremle yolculuk elim getir asmana selam İlahi al-af, İlahi al-af, İlahi al-af, İlahi al-af, sen eliye, sen eliyen ben güvenem var. İnan. Ben bilirim, ben bilirim, bəxtini qusaram ilahi. Allah kapından beni qovsan, ara getirme. Senden sonra umidim yok dibi fenağım. Dünyanın her tarafından bizim sitesimize, tesbirimize temaşa eyle. Süzelen ürəhləri rəvan eyleyin. Beynul hərəm eyleyin, seyyidin şühədaya. Söz çok edilem, koştur elim bari cehizde. Senden sonra bir hem de mu bir yârem ilahi. Ey sahibi rahmet, men zara nazar eyle, min derde gireftarım. Moram bedavi elahi alaf elahi alaf rehler fedala Fatime balasın seyyidü şühedaya Ağa Resulallah yetiştiler Fatime-i Zehra'nın mezarına. Günde giderdiler kızı Fatime'ye baş vurardılar. Hazreti Fatime çüreh tedhilirdiler, hamir atırdılar. Ağa Resulallah varud oldular Hazreti Zehra'nın mehzarına. Baba hoş geldin baba.
Akı kız çok sevinir, baba git sevinir. Fatime yüreğim darıktım sana bala. Hazreti Zehra Peygamber'e buyurdular, baba susuzam imtihanı olsa bana bir su verdine. Kasada su var idi Resulallah, getirdiler kızı Fatime'ye su verdiler. Biraz geçmemişti, dubara Hazreti Zehra talep eledi, baba susuz oldum gene. Hazreti Resulallah kaseni apardı, Hazreti Zehra su meylelerdi, kızım ne tez susuz olursa. Baba ya Resulallah, Hasan betimde olan da böyle olmazdı. Ama elan bu uşakçı gelip betime tez tez susuz olurum. Resulallah mətləbi dərk elədilər, kızım Fatimə, de görün bu uşağınla danışırsan ya yox, söhbət elisən ya nə. Bəli baba, çox sözlər danışırıq bir-birimizlə, dərdi dil eləyirik. Baba ya Resulallah, xəlində bir söz deyib, iki cümlə buyurur, mənim ürəyimə oturur, nə deyib? Deyir nənə, əl-ətəş, ənəl-məzlum, ənəl-qərim, ənəl-ətşad. Gördülər Resulallah, belə ağlayır. Nə oldu baba, uşağımda mənim irad var yana. Yox kızım Fatime, tahammülü yox diye. De baba, kızım Fatime can, oğlun Hüseyin'i iki nehr arasında susup başın bedeninden ayranlaya. İhlal deyiklerdi Allah'ım Ebi Abdillah'ın dudakları değil birbirine. Dedim bunun ne yarı kalıp ne oğlanları kalıp kimin sesleri. Yavaş yavaş özümü yetirdim mektele. Gördüm yavaş yavaş deyip nene el ete. Nene yandı ciğerlerim aynen. Et siperimi götürdüm, kaçtım Fırat'a taraf. Siperimi doldurdum suyundan, gelirem katlıgahı taraf. Gördüm nanecip katlıgahiden gelir üzüde. İlan su içme aparırsa dedim ben. Diğer görmüşsem Peygamber balası susuz canları. Onda gördüm bir kanlı hencer çıkart diye şiye. Hilal geyip bu hencer ile su verdim ona. Ama gördüm ağlıyı, dedim Peygamber balasını öldürmüşsen niye ağlıyorsan, Allah sana lanet eylesin. Değil ilahileşkins, dedim Hüseyin'in baş bedeninden ayran. Gördüm bir hanım var, doldum meczele. Öyle kardeş vay deyin. Ebi Abdillah oh battısın geçer dişareyle. Ama ikinci mətləbçi məni ağladır nədi? Gördüm bir xanım qəddi keman, əlim qoyub pəhlüsünə. Belə yana yana oğul bay səslənir. Hər yanda zan məndən denən ya Hüseyin. Sen düşüp demektelem, gelen vurur, giden vurur, alıp dünen sensin hele, gelen vurur, giden vurur. Kelem vurur, çeden vurur, olup perper toprak üstüne bir çülse yok ki, çülüp
pamal eyleyip diyatlara yoki ahur gani lehde lehde her yaresinden tolu bazı zicret olan mor dil dodagi yara Hüseyin can, Hüseyin can, yaramı lebet şan, Hüseyin can, Hüseyin can, biyadi şiş kuşu yeremi molemi evdillah. İnşallah çiğimiz acın olsun. Mola bir yaptılağın o şişkuşa hereminin çınarında bile zadar eyle. Ay o bağlı kalan herem nares olsun dolanlar. Ay Hüseyin ağamızın hereminin etri nares olsun dolanlar. Cün istisi, kum istisi. Eser koyup bir dağdaşan. Okundaşın yaraları satıp bedende baş başa sen ne kurban ya Ebi Abdillah saban ömrüm sana kurban ay ağlayarım ve ölenlerim kurban ağlayanları kurban eller dülen alaplayla okundaşın yaraları satıp bedende baş başa satıp bedende baş başa gelen yok dadine yetmiş yaverinden olup nomid ekberinden zelleşerinden beden mizandan çıkıp ta get kalmayıp diye eli kalkmur okları tehzip içerinden yaralı nebet şah sen can Hüseyin can Rabah, ben yandıram bulat yandıla zehranlı bağlı kalan eremine Hüseyin'den de heymeden haberde var uruç yedim Semali kanlı koleye şerafete uruç yedim şerafete oruç yedip bir gün Ebi Abdillah oruç tutmuştu Allah güne hitap eledi gün kurum ele benim azizim günler yoruçtu istemeyem Ebi Abdillah bundan artık edeşullah diyem ay yaradan bizi ay bizim Allah'ımız hemen sen idin ki bütüne katil tiz günü kurum eledi Amma ruziya şura çün ele tuğlan yol diye bir Abdullah'ın cenazesinin üstüne şahıydı. Ele zinem dedişin sana ne nefzera kurvada yaralı kardeş, yaralı kardeş. Hüseyinciden de heymeden haberde var uruç edip cemali kanlı kol eye şerafete uruç edip şerafete uruç edip deyip min yol peykerimden zivol sabaşim deyip min yol peykerimden zivol sabaşim Cine ehkage hakikatte var telaşim. Eğer dünya düğün
düşmeni sersəxt olsa məndən Mani bilsin zülmə baş əyməz Ali Haşim Əbəd şad Hüseyin can Əbəd şad Hüseyin can Buna bax Ürək başındakı oxi Alıb quca gətən kimi Açıb əsgərin yeri Rubab və mehriban kimi Oğul sənə babu qurban ay bala Sənin yerin mənim sinəm üzrədi Ay oxladan bala Ay dədən nəsib bələr qoyan bala Açıb əsgərin yeri Rubab və mehriban kimi Nəfəs çəkdikcə yarasından qan gəlirdi Sənə nənə fırvan, sən belə vacuat olan Vay Allah, vallah, vallah, vallah Bir şey dağlayanlar o sənə qurban Ay, düşməni namərd olan ağa Ay, balalarından duymayan ağa Ay, Zeynəb Sərcərdən quyan ağa Ay, qardaş cənazəsinə bax, meyvay deyən Zeynəb lay Ay hərəm ya bi Abdullahın ətini məşaf edən Ay hərəm ya bi Abdullahın arzusunda olana belə bax edin Elə yana yana səslən edin Nəfəs çəkdikcə yarasında qan gəldi Dodaqə qan çar yolduqca can gəlirdi Oxun daşın yarası üstələsə ləsə Dubarə gödən yağış tək peykan gəlirdi Yarali ləbət şad Hüseyin can Hüseyin can Bunu da deyim ondan sonra bir oza xeyim Nə var kəfən, nə pirəhən, nə var çarban var Gələn vurur, gedən vurur Nə əmni bir məkan var, nə əmni bir məkan var Gülürlər ki, yar o ənsari yox vururlar Yarası çox, çox gedib qadi, çox vururlar Bizi belə bayıvadılar, biz etməcək balalarından əri düşdün Ay, sənə bümələr qoyar qardaş, düşüm dildə bir tuğur yerdə qan içində Daş üstündə, daş ox üstündə, ox vururlar Yarali, nəbət şad Hüseyin can, Hüseyin can Ay anam Fatimənin Lali xuni kəməni Sən sənə nədən qurban deyə məni danışır məyəsən Xanım gördü ki elə Kufənin əhli qarət elədilər xeymələr Bir də yüzü dolandırdı Hüseyin Gör də zəmanə qalmışam qardaş Hüseyin əcər ölüm sən Hüseyin əcər salıb sən Bir əbular qoyub xeymələrə qarət eləyib Bir də nəbi əbdullah ənin qalxızı Evi dağılanlar rəsmi deyərəm içində Birini öldürərlər, ondan qeymələrinə qarət elər Zeynəb elə gəldi qardaş balinin üstünə Hüseyin, sənə nənən zərə qurban Bari daha o gələnlər hamısı bir tərəfə Bir xanım da başa tut gəldi o boran yerə O xanım gör necə gəldi, hamıdan baş gəldi Qaçur əfma, sürünür quşeyi tavaliyyə
gecələ Danışınca dirçəcəm Qarəlicə əkləşər var Şişədəcə də bir qurva Qaca qaçda yıxılır bəzisi tufan yerə Yıxılan biz durar amma dura bilmirlər olan Özü azmi tuxanur ya ləbədə daniyərə Zeynəbi gördün alda itirim şimrəzini Əldən az qaldı düşər həncərə boran yerə Ay Allah, yedi qardaşın işin Zeynəb o cüddə gördü Sineyi şəhdə nədən sallıyor tufan yerə Eşkidən aldı kömək Şirin cəni çər bu bələ Qoymadı şimrəyə qatda Sala Qur'an yerə Evin abad ola zəhra Qıza bax, himmətə bax Himmət ilə götürür sanu yemərdan yerə Sana zəhra Eyvay xanım Gün şahır peykərimin üstünə can-can yarar Evz abad olsun inşallah Ay əzayə bir əbdullah da şirkətini boğuşayı bağlayanda Ay hərəmin arzusunda olanda Sinəmi qana batan dalələrə Tay deyərəm Nə qədər ömrümə gəl Hüseyin vay diyerim Gəmçilər versə ama Mən sənə lay lay diyerim Səs qoşar Zeynəb və Dəşt o biyavan yarali Səlləllahu aleyke ya Səbiyyəl minəl qafa Ya Ebu Abdillah, ya qərib əl-Kərbəla Əziz, hörmətli tamaşaçılar, səadət oldu bu gecədə sizin xidmətinizdə olaq bu dəqaiq mələkuti Mahi mübarək Ramazanda sizin xidmətinizdə gələq və sizin televizyon səmtindən, təvəssütündən sizin evlərizə Hazreti Seyyidü Şəhədənin rozasını gətirək Ümidvaram ki, bəhri kafi aparmış olsun. Bu gecələrdə bizi xeyr duasından unutmayın. Və ümidvaram tezliqlə sizin hamızı Hazreti Seyyidü Şəhədənin hələməyin şərifin və ətəbat aliyyətdə ziyarət edəyəm. İlahi bidəm el-məznum bi şəhid-i Kərbəla. Ya Allah, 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 ya Allah. İlahi ya Hamid ibn Haqq Muhammed, ya Ali ibn Haqq Ali, ya Fatir ibn Fatime, ya Muhsin ibn Haqq Hüseyin, ya Qadim al-Islam ibn Haqq Hüseyin. Allahumma accil li veliyyekel ferac. Allahumma accil li veliyyekel ferac. Allahumma accil li. Bar perverdigara, Xudaya. Elleri ki dərgahıqa qozanıb naumid sinələrimizə qeytərmə. Bir ləhzə, bir an özümüzə vaquzar eləmə, mərizlərimizə şəfa, kəramət elə, pərvərdiqar, xudaya, qədəmləri təzliqlə, səhmüsərayı münəvvər Hazreti Seyyidü Şəhədəyə zəvvar elə, mərizlərimizə şəfa, kəramət elə, pərvərdiqar, xudaya, hər an çək, dedik və ya demədik bizim xeyr və səlamımızı dəftər ahirətimizdə səbt və zəbt elə, bin nəbi və alə, həməlləh mən yağrə əl-fatəhəm əs-sələqat, Allahumma əccəl-i vəliyyəkəl-fərəc.